Təqdim olunan qanun layihəsində nikah yaşının 18 yaş olduğu nəzərə alınaraq, yetkinlik yaşına çatmayanlarla qeyri-rəsmi erkən nikaha daxil olan şəxslər və buna şərait yaradan valideynlər barəsində inzibati xatalar məcəlləsi və cinayət məcəlləsində məsuliyyət tədbirlərinin əks olunması, yetkinlik yaşına çatmayanların dini nikaha daxil olmasına şərait yaradan din xadimləri üçün məsuliyyətin müəyyən edilməsi, belə toy məclislərin təşkil olunduğu məkan sahibləri üçün məsuliyyətin nəzərdə tutulması təklif olunur. Məcəlləyə təklif edilən 176-2 maddə 16 yaşına çatmayan şəxsin erkən evliliyinin təşkilinə görə valideynlər və ya yetkinlik yaşına çatmayanları tərbiyə etmək vəzifəsi daşıyan şəxslər və ya erkən evliliyə daxil olan yetkinlik yaşına çatmış şəxs üçün məsuliyyət müəyyən edilir. Təcrübədə bir çox hallarda yetkinlik yaşına çatmayanlar barəsində keçirilən elçilik, nişan mərasimlərinin qarşısını alınması məsul dövlət orqanları üçün çətinliklər yaradır. Bu cür mərasimlər faktiki ailənin qurulması halı olmasa da uşaq hüquqlarının məhdudlaşdırmasına, təhsildən yayılmasına, uşaq psixologiyasında ciddi fəsadlara səbəb olur və bu əməllərin qarşısının alınması üçün inzibati xatalar məcəlləsinə 189-cu 1-ci maddənin daxil edilməsi təklif olunur. Həmçinin ictimai obyektlərin idarə edən şəxslər tərəfindən erkən evliliklə bağlı mərasimlərin, burada nişan, toy və digər mərasimlər keçirilməsinə və yetkinlik yaşına çatmayan şəxslər barəsində dini kəbin kəsməyə görə inzibati təbək nəzərdə tutur və 189-cu 2 və 189-cu 3-cü maddələrinin məcəlliyə əlavə edilməsi erkən evliliklə mübarizədə mühüm addımlardan biri olacaqdır.